Şəhid ailələri və müharibə əlillərinə daha 50 mənzil təqdim olunub. Mənzillər Ramana qəsəbəsində yerləşir. Qeyd edək ki, şəhid ailələri və müharibə əlillərinə 2021-ci il üzrə 3000 mənzil və fərdi evin verilməsi nəzərdə tutulub. Onlardan artıq 1900 ev vətəndaşlara təqdim olunub. 2025-ci ildə daha 11000 mənzil və fərdi evin bu kateqoriyalardan olan şəxslərə verilməsi planlaşdırılır. Regionlarda da artık ferdi evlerle ve mənzillerle bağlı sürü işler görülmüştür. Belə ki, bu 3000 mənzilin 500'ü ferdi ev şeklinde regionlarda inşa olunur ve onların inşaatına artık başlanılıbdır. Bu ilin sonuna kadar onların yekunlaştırılması planlaştırılır. Eyni zamanda bu ilin avqust ayında Lənkəran şehrinde 45 mənzil şəhid ailəsinə və müharibə əlinə təqdim olmuşdur. Eyni zamanda da sentyabr ayında da Samux rayonunun Seyidlər kəndində də bir yaşayış kompleksinin açılışı həyata keçirilmişdir və burada da bu kateqoriyada olan şəxslər mənzillərlə təmin olunur.